Hörmətli qonaqlar İdman sevərlər, eləcə də televizya tamaşaçıları. Əlbəttə ki, artıq bu günlər bizim üçün Olimpiadanı həsrətlə gözləyən və hər kəs üçün əhəmiyyətli bir günlərdir. Çünki müasir tariximizin qeyri-adi hadisələrlə ə, davam etdiyi, müşahidə olunduğu Tokyo 2020 il Olimpiya oyunlarının başlanmasına artıq ə, tam olaraq 10 gün qalıb və hər kəs bu günü səbirsizliklə gözləyir. Elə biz də belə bir əlamətdar günə həsr olunan tədbirdə hər birinizi xoş gördük. Hərbinizi salamlayırıq və istədik bu anda olimpiadaların tarixi barədə məlumat verək. İlk olimpiada lan keçirilməsindən 1 əsırdan çox vaxt ötüb. Bu müddət ərzində yalnız 1-ci və 2-ci dünya müharibəsi dövründə təsadüf edən üç olimpiada baş tutmayıb. Amma təbii ki, olimpiya hərəkəti dayanmayıb və olimpiadaların sıra sayı artan xəttlə davam edib. 2020-ci ildə keçirilməsi planlaşdırılan Tokyo 2020 yay olimpiada oyunları isə olimpiadalar tarixində ilk dəfə olaraq pandemiyə səbəbindən 1 il müddətinə təxirə salınıb və bu il 2021-ci ildə keçirilir. Beləliklə 10 gündən sonra 32-ci Yay Olimpiya Oyunlarının təntənəli açılış mərasimi olacaq və bu beynəlxalq Olimpiya Komitəsinin Olimpiya hərəkətinin idman dünyasının pandemiya üzərində qələbəsi kimi dəyərləndirilə bilər. Elə bu məqamda onu da xatırlatmalıyıq ki, biz bu Olimpiya oyunlarını digərlərindən fərqləndirəcək, çünki bu dəfə biz qalib dövlətin, qalib nümayəndələri kimi bu Olimpiadada iştirak edəcəyik və gəlin bu qələbəni bizə yaşadan şəhidlərimizi ehtiramla yad edək Allah rəhmət eləsin. Bəli, e, tədbirimizin davamı olaraq istərdik bu məqamda biz Tokyo 2020 yay Olimpiya oyunlarına həsr edilmiş video çarxı izləyək. ki biz e, idmançılarımıza əlbəttə ki uğur diləyirik və məqsədimiz bu gün Milli Olimpiya komandamızın e, idman geyimini bu gün biz sizə nümayiş etdirəcəyik. Amma bundan öncə istərdik ki e, tədbirimizdə biz e, dəyərli bizim Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadəyə söz verək. Buyurun Çingiz müəllim. Hörmətli cənab səfir, hörmətli tərəfdaşlar, hörmətli İsmail müəllim, Ağacan müəllim, Xəzər müəllim, Fuad müəllim. Bu gün biz böyük bir tədbirə toplaşmışıq, çünki bu tədbirin məhz bu gün keçirilməsinin böyük bir əhəmiyyəti var. Olimpiya oyunlarına düz 10 gün qaldır. Olimpiya oyunlarının açılışına bu 10 gün ərzində Demiyorlar ki her gün bizim idmançılar, meşçiler, nümayendeler olimpiyadaya yola düşecekler, Tokyo'ya gidecekler. Artık bizim ilk nümayendelerimiz oradadır. Ve ben isterdim ki biz hamımız bir işte bizim olimpiyacılara uğurlar arzu edelim. Arzu ki onlar bu oyunlardan üzü ağ alnı açık kayıtsınlar. Nece ki bizim askerler bizim ordumuz bu muharebeden uzak çıktı. Bilirsiniz çok simbolik bir rakamlar var. 44 gün bizim muharebe devam etti. Biz Tokyo'ya 44 idmançı gönderirik. Ve ümit ki bu 44 idmançı Tokyo'dan da galip kimi geri dönecekler. Ümumiyyətlə bu il bizim için çok hani, böyle, alametler bilindi. Bilirsiniz ki MES bu il Beynəlxalq Olimpiya Komitesi'nin... ilk olimpiyadan 125 illiydi. Bu yıl il, bir neçə günden sonra ayın 19-unda Atlanta Olimpiyadasının 25 illiği tamam olur. MES 25 il bundan qabaq, iyul ayının 19 Atlantada Olimpiya oyunları başladı ...ve Azerbaycan ilk defa olimpiya oyunlarında komanda şeklinde iştirak etti. Ve biz olimpiya komitesi olarak bu akta film hazırlamışıq. Yakin ki, yakın günlerde bu film iştimaiyete çatırılacaktır. Bugün esas məqsəd bildiğiniz gibi bizim olimpiyaçılarımızın idman geyiminin nümayişidir. Biz çalışmışıq ki bizim tərəfdaşlarla beraber, bizim dostlarla beraber, bizim sponsorlarla beraber bu ilki olimpiyadanı daha yakışı Bugünkü Bu ilki olimpiyada hakkında Azerbaycan idman severlerine daha geniş malumat vererek. Yakin ki çok uzun, uzun haberi var. Bir neşe ilde artık alt, demiyorlar altı ilde Milli Olimpiya Komitesi'nin zafer günleri bir e, var. O layihə en büyük idman tedbirlerinde hayata geçirilir. Bu ilde biz bunu geçirecek. Tokyo'da iştirak eden idmançılarımız her defa galiba e kazananda o an çalışacak ki onları öz zateniyle bağlayak, rabite kurak ve onların validenleriyle rabite kurak ve biz mes Olimpiya Komitesinde Olimpiya Komitesinin binasında diğerdim ki 24 saat Xüsusi komanda işleyecek ki biz Tokyo ile daimi əlaqədə olaq. Bizim en büyük arzumuz elbette ki bu Olimpiyatta da uğurlar kazanmaktır, Azərbaycanın şerefini ...yüksekliklere kaldırmaktır ve biz buna nail olmak olacak, ben buna eminem. bizim medallarımız da olacak, bizim uğurlarımız da olacak. Bize yeganə lazım olan ancak xalqın Azərkeşlərin dəstəyi idi. Mən bütün Azərbaycan idmansevərlərindən xahiş edirəm ki, onlar öz dəstəklərini əsirgəməsinlər. Yəni onlar imkan daxilində bu oyunları izləsinlər və bizim idmançılara azərkeşliyi eləsinlər. Bu gün isə mən sizin hamınızı bu tədbirdə salamlayıram. Hamınıza can sağlığı, uğurlar arzulayıram. Diqqətinizə görə sağ olun. sosialçınız -so müəllim. E, yəqin ki, bu gün dünyanın hansı ölkəsində yaşamasından, məşğuliyyətindən aslı olmayınaraq hər bir azərbaycanlı e, olimpiyalıçılarımıza uğur arzulayır. Atletlərimizin mübarizə meydanlarında layiq və layiqli çıxış edəcəklərinə hər birimizin inamı böyükdür. İndi isə gəlin Azərbaycan Gənclər və İdman Naziri müavini İsmail İsmailovu eşlək İsmail, e, İsmail mənim zəhmət olmasa səhnəyə uyurun. teşekkür ediyorum. Çok hürmetli Türkiye'si benliğim, Zeynep Sefir, Ağazan Meliğim, Hazar Meliğim, Medya Nümayendeleri, Tedbir İştirakçıları, Aziz İdmançılar. Ben de bugün sizleri az günler kalmış Olimpi oyunlarına başlamasının son günlerinin münasibetiyle e, demek ki e, hemen heyecanlı günlerle ə təbrik eləmək istəyirəm. Arz edirəm ki, dövlətimiz tərəfindən idmançılarımıza göstərilən digər sahələrdə olduğu kimi qayğı, idmançılarımız tərəfindən layiqincə doğrulsun. Və bu gün bilirsiniz ki, idmançılarımız bütün illər ərzində hər tərəfli baxmayaraq ki, çətin şəraitdə yaşayırdı. Nəinki biz bütün dünya çətin şəraitdə yaşayır bu gün də yaşayır. Buna baxmayaraq dövlətimiz tərəfindən idmançılarımızın hazırlığına hər tərəfli qayğı göstərilmişdir. Mən ümidvaram ki, dövlətimizin, ölkə prezidentimizin etimadını idmançılarımız öz uğurları ilə doğruldacaqdır. Siz bilirsiniz ki, Azərbaycan idmanının əsası Ulu öndərimiz tərəfindən qoyulmuşdur. Ha bu günlərimizdə bölgələrimizdə həm uçqar buğud belgələrdə belə olimpiya komplekslərinin olması və regionumuzda 11 e, iklimden 9'unun olması idmanslarımızın hazırlığında da bunun ehemiyyatı çok büyüktür. Çünkü hansı ölçüde tedbir geçirilirse e, hemen diğer olması, hem de, diğer e, diye ki komplekslerde toplanışlarında olması büyük ehemiyyat kesebilmiştir. Ve hemen idmanslarımız diğer ölçülerde geçirilen təlimmiş toplanışlarında e, iştirak edilmişler. Ve hemen diğer bir şey e, hazırlık seviyesi bugünkü günün taleplerine cevap verir ve siz benim geydettiği kimi ve ümit verir ki idmançlarımız Alipi oyunlarından yüksek uğurlar elde etmiş olacaklar. Ve bilirsiniz ki dünyanın en ali tedbiri Alimpi oyunlarıdır. Ve idmançlarımız e, 97. yıldan başlayarak bugüne kadar Dünya Avrupa Çempiyonatlarında il ve il öz uğurlarını artırmışlar. Və olimpiya onlarda olduğu kimi ilbəli uğurlar atmışdır və təbii ki, bu da dövlətimizin göstərdiyi qayğının təzahürüdür. Mən bir daha bu günləri bütün olimpiyatalarımıza uğurlar arzu edirəm və Allahdan arzu edirəm ki, onlar be ehtimal layiqincə dönsünlər və vətənə alnı açıq, güzaq qaytmış olsunlar. Uğurlar arzulayıram olan İsmail vəyləm dəyərli fikirləriniz üçün əlbəttə ki idmançılarımız da bu fikirlərə ə, önəm kəsb edib inşallah vətənəmizə əlbəttə ki qələbə ilə qayıdacaqlar və tədbirimizin davamı olaraq onu qeyd etmək istərdim ki bu gün dünyanın 11 minindən çox idmançısı artıq ə, yolu Tokyo-ya adır və onlar artıq orada Yaponya artıq yəqin ki bu idmançıları qarşılanmağa hazırdır yüksək səviyyədə və bu gün bizimlə birlikdə ə, Azərbaycanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Yaponiyanın ııı e, nazirim, ııı e, sahihetli sefirim, Vardar Cunici de bizimleri ve isterdik onu sahneye davet edeyim. Buyurun. Teşekkür ederim. Hemen izin veriyorum. İnço, o Günahçingiz <Sessizlik> Çingiz da ve Hesim İsmail İsmail o başta ummahla. Aynı e, zamanda Fuat Mehmet siz başta olmaqla bütün bugün olan konakları salamlayıram ve evet, bir ev sahibi olan ülke kimler her birinizi Tokyo'da görmeden çok şad olacağınızı olacağımız bilirmeyi istəyirəm. istiyorum. ki dünya çok çetin ilə üzləşmiş üzleşmiş vaziyettedir ve birçok meseleler çetinlikle həll olunur, ama biz Tokyo. o olaraq, yəni Tokyo Olimpiya Komitəsi və Tokyo hökuməti olaraq ən son hazırlıqları yüksək səviyyədə görməyə çalışmışıq və artıq axır ki, yaxın 10 gün ərzində təkarin pədasını rellaşdıracağı gözlənir. Kankyakunou kazuo. Qarqın sayın azaldılması və yaxud da müxtəlif digər məhdudiyyətlərlə qarşılaşma qarşılaşmağımıza baxmayaraq, ə, Tokyo hökuməti olaraq bütün təşkilat komitəsi olaraq mümkün qədər ilk olaraq atletlərin, mədəniyyətçilərin sağlamlığını və təhliksiz şəkildə onların iştirak etməsini darı bütün bu hazırlıqları yarışmaya hazır xalə edib gəlmişik. Məhəbbət ki, idmançılar üçün bir qədər, yəni onları azərqaçlıq edən şəxslərin zallarda, stadionlarda olmaması halı bir qədər gəribə xaldır və onların bir qədər ruhdan sala bilər. Ancaq onların mütləq şəkildə unutmamaları lazımdır ki, televizya qarşılarında minlərcə, yüzlərcə, milyonlarla insanlar onları izləyirlər və onları dəstəkləyirlər. Azərbaycandan 44 nin Olimpiyanqa bu dəfə Azərbaycandan 44 nəfər idmançı Azərbaycanı təmsil edəcəkdir olimpiyanlarda və onların hər birinin uğurlar arzuluyuram və eyni zamanda Yaponiyanın qonaqpərvərliyinə də şahid olacaqlarını ümid edirəm. Ben özür şah sen ki, elə bir yarışma da olacaq ki, orada Azərbaycanlı idmançı ilə Yapon idmançı finala qalacaq və onların birgə yarışlarını, yani birge mübarizəsini izleyebileceği ve ben çok çox səbirsizliklə onların her ikisini zərkəşli etmeyi düşünürəm Ve aynı zamanda da o, uğurlu şəkildə hər kəsin gözəl yadaşlarında kalacak bir olimpiyonlarının keçirilməsini ümit Təşəkkür edirəm, çox Çox hörmətli cənab səfir, e, bugünkü bu gözəl tədbirimizin məhz burada Ə, keçirilməsi heç də bəs yerə deyil. Məs Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında keçirilməsi təsadüfdür. Belə ki olimpiyaçılarımızın, idman mütəxəssislərimizin, hakimlərimizin, nümayəndələrimizin əksəriyyəti məhz bu ilk və yeganə ə, ali tədris ocağını, idman üzrə ilk ali tədris ocağını bitiriblər və məzunudlar və bu səbəbdən də istərdik ki, hazırda akademiyanızın rektoru olan Fuad Hacıyevindən fikirlərini eşidək. Zəhmət olmasa səhnəyə gələrsiniz. Əziz idmançılar, hörmətli qonaqlar, Çingiz müəllim, İsmail müəllim, cənab səfir, Ağacan müəllim, Xəzər müəllim, mən hamınızın yəqin burda çəkə bilməyəcəm. Çox hörmətli media nümayəndələri. Bu gün akademiyada, bu gözəl məkanda sizi salamlamaqdan məmnunluq duyuram. Həqiqətən Azərbaycan idmançıları bir zəfər yörüşünə gedirlər, böyük qələbələrə gedirlər. Biz inanırıq ki, onlar üzü açıq, şərəflə bu yarışda qalib kimi ölkəmizə qayıdacaqlar. Çünki bunun səbəbləri var bütün e, dünyanın böyük dövlətləri eyni zamanda beynəlxalq təşkilatların 30 il müddətində həll edə bilmədi Qarabağ problemini 44 günə həll edilən ali başkomandan Ulu Müzfər ordusu Azərbaycan xalqı nı təmsil edən idmançılardır. Ona görə biz inandırıq ki, biz böyük qələbələrlə idmançılarımızın sorağını eşidəcəyik. Həqiqətən də bu gün çox əla Çingiz Məhəmməd qeyd etlədiyi kimi çox əlamətlər -əl və tarixi bir gündür. Siz təsəvvür edirsiniz ki, indiyə qədər biz bütün böyük yarışlarda, ən müqəddəs məramlarımızda, arzularımızda bütün qələbələrimizi Qarabağın azad olmasına fəth edirdik. Bu qələbə zəfərini ali baş komandanımız Zəfər ordusu ilə xalqla bizə yaşatdı. Bu zəfər tarixin biz şahidi olduq və həqiqətən tarixi bir gündür. Və bütün bu ıı, Qarabağ 2-ci Qarabağ müharibəsində ıı, Azərbaycanın məğrur döyüşçüləri ilə Azərbaycan oğulları ilə bir yerdə bu akademiyanın 78 tələbəsi də döyüşmüşdür. Çox təəssüf ki, 13 nəfər bizim e, məzlumumuz şəhidlik zirvəsinə yüksəlmişdir. Allah onların ruhunu şad eləsin. Və bu gün Həmin bizim e, döyüşlərdə qəhrəmanlıq göstərmiş qazilərimiz, tələbə qazilərimiz, eyni zamanda digər boşun növlərinin qaziləri, həmin bu elmi tədris e, laboratoriyasında 80 nəfərə yaxın e, qazilərimiz reabilitasiya prosesini keçir bizim tərəfdaşlarımızla, o cümlədən Queen University College of London-un mütəxəssisləri ilə bir yerdə E, və bizim çox şok qürurlu haldır ki e, 44 nəfər lisenziya qazanmış idmançıların e, 15 nəfəri bizim tələbə və məzunlarımızdır. O cümlədən Fəridə Əzizova və Rüstəm Orucuq hansı ki bizim bayraqdarlarımızdır. Biz fəxr edirik. Biz fəxr edirik ki e, bizim tələbə və məzunlarımız bu sıradadır və onlar da qələbə sərağı ilə qayıdacaqlar. E, və həqiqətən qürurverici haldır. Biz nəyə görə inanırıq? Qaraqabğ zəfərini yarışıtmış, Şuşanı fəth etmiş döyüşçülərin, oğulların şərəfinə bizim idmançılarımız mən inanıram ki e, Tokyo Olimpiadasında e, o zəfər yürüşündən böyük uğurlarla qayıdacaqdır. Hər bir idmançının öz e, rəvayətini yazmaq, öz tarixini yazmaq, Azərbaycan idmanının tarixini yaratmaq üçün Tokyo bir şansdır. Bu şansda mən hər bir idmançıya uğur arzulayıram, qələbə arzulayıram, yolları uğurlu olsun. Diqqətinizə görə çox sağ olun. Təşəkkür edirəm Fərid müəllim, dəyərli fikirləriniz üçün. Və olimpiya oyunlarını qəbul edən ölkələr, bilirik ki, hər zaman onlar ə, öz tarixi, ənənələri, eləcə də mədəniyyətləri ilə hər zaman onların ə, video çəkli qarı nümayiş olunur və digər ölkələr üçün nümayiş olunur və biz də bu gün ənənəmizə sadiq qalaraq və Yaponiyada keçiriləcək olimpiya oyunlarına həsr olunmuş tədbirimizin bədi hissəsini əlbəttə ki, Yapon rəqsi ilə başlamaq istəyirik və bizə rəqsi təqdim edəcək qrupu təqdim etmək istərdim. Yapon Az Yapon Dili və Mədəniyyəti Mərkəzinin ə, qrupu olacaq və onlar bizə Tokyo Bond rəqsinə təqdim edəcəklər və onları səhnəyə dəvət edirik. Təşəkkür edirik belə gözəl rəqsə görə. Ümidvaram ki, hər kəs bəyəndə. Hər kəsin üzündə təbəssüm görürük. Yəqin sən də bəyəndin, mehriban, həqiqətən çox hə maraqlı. Rəqs idi. Rəqsi idi. Bəli. Bəli, amma elə məsəl bu Yapon rəqsindən sonra zənnimcə Azərbaycan musiqisinin əsl belə yeridir, tam yerinə düşər. Ona görə də təklif edirəm ki, Azərbaycanı bu il Eurovision mahnı müsabiqəsində təmsil etmiş Samira əfəndəni qarşılayaq. Samira xanım, buyurun. Siz xoşbəxt olsun dəyərlilər dostlar, dəyərlilər idmançılarımız. Yaxın keçmişdə sizin keçirdiyiniz o həyəcan hislərini, qürur hislərini mən də keçirtmişəm və bilirəm indi nə keçirdirsiniz, hansı hisslər yaşayırsınız. Ona görə də hər birinizə uğurlar, uğurlar və yenə də uğurlar arzu edir. edirəm. Çox təşəkkür edirəm, çox sağ olun. Hər birinizə bir də uğurlar arzu edirəm. Təşəkkür edirik minəhtarlar musiqi təofanız üçün və əlbəttə ki qonaqlarımıza bildirmək istəyirik ki bizim Hələbədi hissəmiz davam edəcək amma fəzbu məqamda istərdim ki biz Milli Olimpiya Komitəsinin məğrur tərəfdaşlarının adını çəkək onlar isə əlbəttə ki olmaz Azərbaycan Olimpiya komandasına dəstək olan məğrur tərəfdaşlarımız Azərsər Telekom MMC, Azərbaycan Beynəlxalq Bankı, BP, Q Sport, Invisible Shield Həmçinin oyunların dünya tərəfdaşları olan Toyota və Coca-Cola şirkətlərinə təşəkkürümüzü bildiririk. Zəhmət olmasa, alqışlayardınız onları. Bəli, artıq deyirik ki, biz inanırıq, əlbəttə ki, idmançılarımız Olimpiya oyunlarında parlaq çıxış edəcəklər. Bizim dəyərli nümayəndələrimiz, idmançılarımız zəfərlə qayıdacaq və biz onların qələbəsinə sevinəcəyik. Hər zaman biz qeyd edirik, çünki Süngüz müəllim də öncə qeyd etdi, öz çıxışında bildirdi ki, zəfər günləri biz əlbəttə ki, həm də İdman TV-də yayımlanacaq Zəfər günləri proqramı ilə də onların qələbələrinin sədalarını tamaşaçılarımıza çatdıracağıq və Olimpiya oyunlarında parlaq Əlbəttə ki, zəfərin sizin iştirakını biz coşqu ilə, təntənə ilə qeyd edəcəyik. Və zəfər günlərindən danışmışkən, məhz elə bizim bu zəfər günlərinin tarixindən bəhs edən maraqlı bir video çarxımız var. Təklif edirik, hazırda ona baxın. bizə şat izlədik və bir daha xatırlatmaq istərdik ki, Tokyo 2020 oyunları zamanı Milli Olimpiya Komitəsinin inzibati binası zəfər günlərinə ev sahibliyi edəcək və Olimpiada günlərində həmin məkan Olimpiya mərkəzimiz olacaq və İdman TV vasitəsilə Zəfər gününü proqramı ilə biz tamaşaçıların qarşısına gələcək, yenə də idmançılarımızın qələbələri haqqında onların soraqlarını sizə təqdim edəcək. Bəli, daim İdman TV vasitəsilə həmin o zəfər günləri adlı proqramımızı siz izləyə biləcəksiniz. İndi isə təklif edirik ki, qıyabi olaraq bir Yaponiyaya səfər edək və orada bizim ə, komandamızın bu Tokyo 2020 Oyunlarının Shape the Missionu Fərid Mansurov hazırda ordadır, bizim nümayəndəni digər üzləri ilə birlikdə və bu mənada da bizim daha bir video çarxımız var. Təklif edirik, ona da baxın. Mən də hamını salamlayıram. Öz komanda yoldaşlarımla bir yerdə Haneda aeroportuna elə biz təzə yendik. E, Bayraqdarlarımızı salamlayıram. Üstən Murqovla Fərdə Ərzoğanı bütün Azərbaycan komandasının uğurlar arzu edirəm. Biz Azərbaycan gəlmişdik ki, burada hazırlıq işlərini görək, Olimpiya kəndinə imkanlarımız üçün hazırlıq işlərini görək və komandamızı səbirsizliklə gözləyirik. Uğurlar beş şey edə de demək istəyirəm ki bütün Azərbaycan xalqına, bütün idman sevərlərə isti-isti xəbərləri biz buradan sizlərə, sizlərlə paylaşacağıq. Qoğlar haqqında hazırda məsələnin çıxışını istədik və artıq ordada idmançılarımız üçün artıq yaradılan şəraitə baxır əlbəttə ki və idmançılardan ə, biz artıq onların gözlərində bu ruh yüksəkliyini görürük. Ə, düzdür 44 gündük vətən müharibəsindən, zəfərimizdən sonra əlbəttə ki bu belə olmalı idi və belə 44 nəfərlik bizim nümayəndə heyətimizdən ümid var ki, orada uğurlu nəticə qazanacaqlar vətən və eləndən də belə 44 sayda da biz medal gözləyirik. Bəli, buna ümid varıq. Və davam olaraq və bədii hissəmiz davam edir. Bu gözəl arzularla bizə qoşulan əməkdar artistimiz ə, Mananın dəvət etmək istəyirik səhnəmizə. Buyursun öz musiqi tərifəsi ilə idmançılarımıza dəstək olsun. Dərin təşəkkürlər əzizlərim. Salam hörmətli və çox dəyərli qonaqlar. Hams ürəkdən salamlayıram. Mən əminəm ki, bizim sevimli idmançılar Tokyo şəhərində vətəni layiqincə təmsil edəcəklər və hamınız inşallah deyək qızıl medallarla qaydadacaqlar. İnşallah, bir daha deyək. Və əlbəttə mən də məyəstirəm ki, dəyərlilər idmançılar, biz sizə layiq və sizinlə qürur duyuruq. İnşallah hər şey yüksək səviyyədə olacaq. Əmin olun və biz də çox sizə inanırıq. Sizə böyük uğurlar. Və əlbəttə. Allah sizləri qorusun əzizlərim. Gəlin can deyəy Azərbaycan'a. Can Azərbaycan, hamınız üçün səslənsin bu gözəl mahnı. Maşallah, Can Azərbaycan. Əziz idmançılar, səsiniz daima yüksəkliklərdən gəlsin. Amin. Dərin təşəkkürlər hörmətli qonaqlar. Çox sağ olun. Bravo, bravo. Çox sağ olun. Minnətdarıq sizə. Çox sağ olun. Tədbirimiz davam edir. Əziz qonaqlar, dostlar, hətta həmkarlarınız da burada var. Ə, əsas an artıq yetişdi, gəldi. Azərbaycan Milli Olimpiya Komandasının rəsmi idman geyim dəstinin təqdim etməyin vaxtıdır. Forma haqqında məlumatı vermək üçün isə biz sözü Milli Olimpiya Komitəsinin mətbuat katibi Günay Maliq qızına veririk və onu səhnəmizə dəvət edirik. Buyurun Günay xanım, söz sizindir. Təşəkkür eləyirəm. Əziz qonaqlar, sizi bu gün burada görmək çox xoşdur. Çünki nəhayət ki, pandemiyanın o günlərindən keçmişik. Açık havada da olsa, dostlarımızı, bizi sevənləri və idman sevərləri idmanın gözəl işığına hər 4 ildən bir yana məşəlin ətrafına topla bilmişik. Təşəkkür edirik gəldiyiniz üçün. Və ə, təbii ki, Azərbaycanın ıı, Tokyo 2020 yay Olimpiya oyunları üçün rəsmi idman dəsti elə əvvəlki illərdə də olduğu kimi Azərbaycanın milli mədəni dəyərlərinə əsaslanaraq hazırlanmış Yəni biz buna həmişə fikir veririk. Ən əhəmiyyətli məsələ də odur ki, beynəxalq Olimpiya komitəsinin oyunların bütün qaydalarına uyğun hazırlanıb. Yəni bu da çox əhəmiyyətlidir. Və çox danışmayacağam, çünki bilirəm ki, intizarla formanı gözləyirsiniz. Onu da deyim ki, formanın üzərində Azərbaycanın hər bir yerində çox geniş istifadə olunan məşhur bir ornamentdən e, istifadə olunub və o ornament bir çox beynəlxalq qurumlar tərəfindən də Azərbaycanın milli mədəni irsi kimi qəbul olunub. Bu şəbəkədir. Şəbəkəni də görəcəksiniz. Bizim modellərimiz sizə Azərbaycanın Doha 2020 yay Olimpiya Oyunları üçün hazırlanmış rəsmi idman dəsnini təqdim edəcəklər. Təşəkkür edirik diqqətiniz üçün. Çox sağ olun, Günay xanım. Bəli, artıq ə, Fərid demişkən vaxt yetişdi, amma ə, bizim modellərimiz gəlməmişdən də öncə onu da qeyd edək ki, bizim rəsmilərimiz də artıq qeyd etdilər. 44 rəqəmi bu gün rəmzi simvola çevrilib. Ə, yəqin ki, idmançılarımız da bu rəmzi doğrudacaqlar. Ən azından onlardan ə, çoxlu əlbəttə ki, medallar gözlük, təbii ki, içlərində qızıl olmalıdır və Azərbaycana yaraşan da bu olacaq və onu da qeyd edək ki, bu medallar ə, bizim ə, vətənimizin 44 günlük zəfərdən sonra ölkəmiz üçün ən böyük hədiyyə olacaq. Və artıq istərdik biz geyim dəstlərini sizə nümayiş etdirək, siz də izleyin. Gelsinlər, zəhmət olmasa gelsinlər. Hər kəs artıq böyük intizarla, maraqla gözləyirdi. Bu formalarımızı təqdim eləyək, bizim qonaqlarımıza, həmkarlarımıza və nümayişə başlayaq. Bəli. biz bu 2000 notlarla əlbəttə ki artıq tədbirimizin sonuna çatırıq. Nikbin notlarla sizinlə sağollaşırıq və sonda olaraq biz səhnəmizə Murad Arifi dəvət edəcəyik öz musiqi təöfəsi ilə. Qarşılayın Murad Arif hazırda səhnəmizdədir. Eşq olsun Qarağlı, zəfərli dünya Azərbaycanlılarına, uğurlar idmançılarımıza, uğurlar Azərbaycanımıza. Çox sağ olun Murad və əziz Qonaqlar, hörmətli, dəyərli dostlar, tədbirimizin sonuna gəldiyik. Çatdıq. İştirak etdiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirik və ümidvarıq ki, qarşıdan gələn bu olimpiadada biz gözəl günləri yaşaya biləcəyik və idmançılarımız bizə qələbəli anları yələ yenə yaşada biləcəklər. Çox sağ olun. Tədbirimiz sona çatır. Sağ olun.